الرحيم إنه خير ناصر ومعين وصلى الله على سيدنا ونبينا وآله الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين. Bugünkü bəhsimiz də fəslun fi əhkam-ı təxəlli, təxəllinin hökmlərindədir. Yəni, insanın ki, bizdə adi dildə ona peşov deyərlər, ya məsələn də bayra çıxma deyərlər, onun hökmləridir ki, insan həmin vəziyyətdə ki, oturur, necə, neynəməldə, hansı formada. Yəcib fi hal-ı təxəlli kəsair əhval, təxəlli halında vacibdir, eyniylə başqa hallarda necə vacibdir insan ilə gündəlik həyatında, o halda da vacibdir ki, sətrül orəti ənil insanil müməyyiz. Müməyyiz olan insandan, yəni yaxşını pisi anlayan insandan, hətta həddə buluq olmayan uşaq da olsa belə, yaxşını pisi anlayırsa, ondan gərək orətin örtüsün. Və yəhrimun nəzəri ilə orətil qeyr. Və ləv qanə məcnunən, ov tiflən, müməyyizən. Başqasının da orətinə baxmaq haramdır. Hətta dəli də olsa, müməyyiz olan uşaqlı olsa belə. Vəl orəti hünə əl-qubulu və dövür firrəzul və mərə vəl əhvəz sətrü şəərin nabiti ətrafıha və istəhəbbü sətrü ma beynə surrəti və rükbə. Deməli, orət deyəndə ki, örtülməyə vacib olan deyəndə ki, demək olar ki, insanda o ibarətdir, həmin deməli insanın qabaq və arxa hissəsindən ki, aləti tənasuludur ya və o məxrəc ki, oradan insanın nəcisi xaric olur. Odur və onun ətrafında olan bir hissələrdir ki, bunlar orətdən ibarətdir və üstəhəb olur sətr-ı mabeynə surrəti və rükbə və müstəhəb edir ki, insan göbəyindən dizinə qədər neynəsin, örtüsün. Bu, deməli, bu cürə. Yəhrum halət təxəlli istiqbaləl qiblə və istədbarəha. Təxəlli halında insan düz-üzü qibliyə otura, ya arxası qibliyə otura, haramdır bu cürə oturmaqlıq. Və insan əyəq yolunda, tualetdə, də gərək, hətta düzəldəndə, quranda da belə qura ki, da o üzü qibliyə və arxası qibliyə düşməyə gərək. Qiblədən, qiblənin başqa çəmtinə, yəni sağa, ya solluq meyilli ola, ya tam şəkildə sağa və solu ola ki, yəni nə insanın arxası qibliyə düşməyə, nə də ki, üzü qibliyə düşməyə. Vəl əhvət istinabuhuma fi halil istibra vəl istinca. Ehtiyat budur ki, İnsan istinab eləsin, yəni qorunsun, çəkinsin, istibra və istinca eləyən halda da. Yəni, insan elə bir fərz eləyib, bol eləyib, indi boldan sonraki istibra müstəhəbbədə əmələ gətirmək, mümkündür istibra eləyəndə də insandan bol xarici olsun. Ona görə deyir ki, ehtiyat budur ki, istibra eləyəndə də neynəməyəsən, üzü qibliyə ya arxası qibli olmayasan. Və ehtiyat budur ki, istinca eləyəndə də, yəni boğulun və qayıtın, məxrəclərin yuvanda, yəni özünü pak eləyəndə də üzü qibliyə ya arxası qibliyə olmayasan. Və lav istərrə ilə əhədihima təxəyyərə. İndi əgər bunun ikisindən birinə məcbur olsa ki, ya üzü qibliyə oturmalıdır bu adam, ya arxası qibliyə oturmalıdır, onda nədir? İxtiyar sahibidir ki, ya indi üzü qibliyə ikisindən birini eləməyə seçməyə də ixtiyar sahibidir. Və lav darəl əmru beynə müxalifətlə qiblə və tərk-i sətr. İndi birdən iş gəldi, belə oladı ki, bu ya gərək üzü qibliyə otursun, ya da ki, üzü qibliyə oturmasa, sətri orətinin örtə bilməyəcək. Bunda neynəsin? Əxtarə hifzə sətr. Gərək sətri qorumağı, yəni orətin örtməyi seçəcək. Üzü qibliyə otursun, amma elə bil, orətin də başqa adamın görməyindən qorusun. Və lav iştəbəhətli qiblə və ləm yümkünün fəxs cələsə keyfə əradı. İndi birdən qibləni bir nəfər bilmir hardadır, ta qibliyə oturmasın, əks tərəfə otursun. Bunu bilmədi, tapa bilmədi və
axtarışda, yəni axtarıb tapmaq da mümkün olmadı, onda istədiyi kimi oturacaq. Yəcib o qəslu məxrəcil bol bilmai mərrətin. İmam rəhmətliyin nəzərinə görə bolun məxrəcin, yəni sidiyin xaric olan yerin su ilə iki dəfə yumaq vacibdir. Və la yudzi qeyr olmağa və sudan başqa da onu pak eləməkdə heç nə kifayət eləməz. Ancaq su ilə pak olmalıdır. Və la yəcib o dələku bilyəd və elə bil ki, orada boğulun məxrəcin yuvanda əllə də sürtməklik vacibdir. Elə boğulun məxrəcinə suyu töküb axıtsan kifayət edir. Və yətəxəyyər fi məxrəcil qaid beynəl qusli bilma, qəsli bilma vəlməsi bir şeyin qaliyinli nəcasə. Amma qaidin məxrəcin yuvanda ixtiyar sahibidir ki, su ilə yusun, ya da ki, nəcasəti apara bilən bir şeylə oranın eynəsini silsin. Məsələn, kəlhəcər, vəlxirək, parça ilə və daşla, məsələn, salfetqə ilə bu cürə. Bunların arasında ixtiyar sahibidir. Və la yu'təbəru fi qəslihi ət-təəddud. Burada da, yəni qaitin məxrəcin yuvanda da bir dəfə, iki dəfə, üç dəfə yumaq şərt deyir. Bəl niqağul məhəl, elə o yerin paça çıxmağı kifayət edir. Elə məsələn, biri yuvur onu, yuva-yuva paça çıxdı, nəcasət oradan getdi, kifayət edir. Da saxlayıb bir dəfə də yumağa ehtiyac yoxdur. Vəl əhvət fi məsihi əssalas. Amma istəsən daşla, ya parça ilə, ya məsələn salfetqə ilə sürtməklə, silməklə təmizləyəsən, onda ehtiyat budur ki, ən azı 3 dəfə onu sürməlisən. Av əksər hətta yəhsülən liqa. Ya da ki, birdən indi 3 dəfə ilə də təmizə çıxmadı, onda sayı çoxaldatsan, tayin ki, nə olsun, paçılıq hasıl olsun. Və sallallahu ala seyyidina və nəbiyyina və alihə tahirin.